deyirəm, bu işdə əvvəlki illərdə kəsilən bir oyunun işdir, zəif alınmadı. Özəl futbol oynayanlar iki komanda. Əsasən də o uşaqlarını qeyd eləmək istəyirəm. Çox dillər təcrübəsindir, amma dünyada təcrübəsindir, sözü yox idi, sadəcə diqqətli mənasında oyun olundu. İki dənə, elə deyim, ağır səhv başında iki dənə gol gördü qapımızda. Məncə oyun alınmıyor. Rəqibə ayətə işini demək istəyirəm, sadəcə edirəm. Əsas üzüm uşaqlarıdır, tutulma bir 30 yoldur. İnanıram ki, uşaqlara gələcəkdir, nəinki xəzərdən gələm, hətta Azərbaycan futboluna xeyir verən futbolçu olmalıdır.